Qarabağla verdiyimiz xəbərlərə görə erməni vandalları kanalımıza dayanmadan şikayət atırlar. Kanala dəstək üçün videonu maksimum bəyənin və kanala abunə olun. Türkiye Prezidenti Recep Tayyip Erdoğan, Türkiye Böyük Millet Məclisinin Azərbaycana hərbi qüvvələr göndərməsi ilə bağlı qəbul etdiyi qanunu imzalayıb. Yeni Sabah az xəbər verir ki, bu barədə resmi qəzeti məlumat yayıb. Məlumatda qeyd olunur. Azərbaycan ordusu ərazi bütövlüyünün təmin edilməsi istiqamətində böyük uğur əldə edib. Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bəyanata görə Rusiya və Türkiyə arasında ateşkəsin monitoring mərkəzinin yaradılması qərarı alınıb. Türkiyə hər zaman Azərbaycanın yanında olub və bundan sonra da olmağa davam edəcək. Türkiyənin Azərbaycana verdiyi dəstək Azərbaycanın suverenliyinin qorunması üçün beynəlxalq hüquqa əsaslanır. Qeyd edək ki, layihə parlamentin dünən keçirilən iclasında müzakirəyə çıxarılıb və qəbul edilib. Qanuna əsasən, Türkiyə hərbiçiləri bir il müddətinə Azərbaycandakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcəklər. Rusiya Prezidenti Vladimir Putin bildirib ki, oktyabr ayında Azərbaycan Prezidenti İlham Əliyevi qaçqınların Şuşa şəhərinə qayıtması şərti ilə Qarabağda hərbi fəaliyyətləri dayandırmağa razı salıb, lakin Ermənistan bunun əleyhinə çıxış edib. RIA Novosti'nin məlumatına görə Putin bildirib ki, 19-20 oktyabrda həm İlham Əliyev, həm də Nikol Paşinyanla bir sıra telefon danışıqları aparıb. Putinin sözlərinə görə onun üçün gözlənilməz şəkildə İrəvan bu təklifi qəbul etməyib. Rusiya lideri əlavə edib ki, döyüşlərin sona çatmasına qədər Qarabağda vəziyyət kritik olub. ATƏT-in Minsk qrupu çərçivəsində danışıqlar aparmaq vaxt çatışmazlığına görə mümkünsüz olub. Vladimir Putin bildirib ki, Ermənistanın Qarabağla bağlı 10 noyabrda əldə olunmuş razılaşmadan imtina etməsi ölkə üçün intihar ola bilər. Azərbaycan Silahlı Qüvvələri Şuranı nəzarətə götürdü. Paşinyanın dediyi kimi, vəziyyət erməni tərəfi üçün kritik idi. Saatların hesabı gedirdi. Konkəndinin götürülməsi və sonraki irəliləyiş mümkün idi, deyə Putin qeyd edib. Rusiya prezidenti regionda qan tökülməsini dayandırmağa nail olmağın çox vacib olduğunu vurğulayıb. Rusiya prezidenti Vladimir Putinin Rusiya 24 telekanalına müsahibəsi zaman Dağlıq Qarabağla bağlı sərgilədiyi mövqe vacib əhəmiyyət daşıyır və bir daha proseslərə aydınlıq gətirir. Yeni Sabah az xəbər verir ki, bunu Milli Məclisin deputatı politoloq Elman Nəsirov deyib. O qeyd edib ki, hazırda 10 noyabr razılaşmasından sonra Ermənistanda fikirlər parçalanıb. Başnazir Nikol Paşinyan izah etməyə çalışır ki, alternativ variantımız yox idi. Əgər bu sənəd imzalanmasaydı, bizi daha böyük fəlakət gözləyirdi və mən ordunun qalan hissəsini xilas etdim. Ermənistandakı revanşist siyasi qüvvələr isə Paşinyanı xəyanətdə ittiham edir, onu istifaya çağırır və müvəqqəti hökumətin təşkili, erkən parlament seçkilərinin keçirilməsi və beləliklə 10 noyabr razılaşmasından imtina etmək xəttini ortaya qoyurlar. Bu reallıq fonunda Rusiya prezidenti Vladimir Putinin hazırki vəziyyətlə bağlı mövqeyi olduqca böyük əhəmiyyət kəsb edir və bizim üçün onun mövqeyində bir sıra vacib məqamlar var. Ən vacib məqamlardan biri odur ki, Putin açıq və birmənalı şəkildə bildirdi ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir, yəni Dağlıq Qarabağ ərazisi və ətraf 7 rayon. Bu, çox önəmli mesajdır. Elman Nəsirovun sözlərinə görə, Rusiya prezidentinin açıqlamasında diqqəti cəlb edən əsas məqamlardan biri Ermənistanın 10 noyabr razılaşmasından imtina etməsinin qeyri-mümkünlüyü ilə bağlıdır. Bilirsiniz ki, revanşist qüvvələr tez-tez bu razılaşmadan imtina edilməsi məsələsini qabardılar. Putin isə bildirdi ki, belə bir addımın atılması Ermənistan üçün intihara bərabər olacaq. Bu çox dəqiq və prinsipial mövqedir. Yəni, istər Paşinyan, istərsə də onun postuna keçməyə cəhd edənlər bilməlidirlər ki, bu sənədin əleyhinə çıxmaq nəticə etibarilə Yerevan üçün fəlakətə gətirib çıxara bilər. Yəni, bu sənəddən imtina yenidən hərbi əməliyyatların başlanması anlamına gəlir və hərbi əməliyyatların da Ermənistan üçün nə qədər fəlakətli olacağını anlamaq çətin deyil. Hesab edirəm ki, Ermənistanda kimin hakimiyyətə gəlməsindən və yaxud da qalmasından asılı olmayaraq, bu, rəsmi Moskvanın dəyişməz mövqeyi kimi qəbul olunur. Daha bir vacib məqam ondan ibarətdir ki, Putin Türkiyənin sülh prosesinə ciddi töhfə verdiyini məhz Türkiyə ilə Rusiya əməkdaşlığının regionda təhlükəsizlik mənafeyinə xidmət göstərdiyini bəyan etdi.
Türkiye Ermənistanla sərhədinə geniş miqyaslı hərbi qüvvə göndərməyə başlayıb. Ox24.com xəbər verir ki, Rusiyanın Aviapro portalı bu barədə məlumat yayıb. Bildirildiyinə görə, ötən gün Türkiyənin hərbi nəqliyyat təyyarələri, hərbiçiləri, texnikaları və müxtəlif növ silahları kütləvi sürətdə Ermənistanla sərhədlərə gətirib. Hərbi yerdəyişmələrin səbəbi bilinmir və Ankara bu faktı şərh etmir. Lakin mütəxəssislər fikirləşirlər ki, Ankara İrəvanın düşünülməmiş hərəkətlərinə qarşı ordusunu istənilən ssenariyə hazır vəziyyətə gətirir. Ermənilərin təxribatçı hərəkətləri Türk ordusunun Ermənistana hücumuna səbəb ola bilər deyə nəşr bildirir. Bir sıra mənbələrin məlumatına istinadən hərbi qulluqçuların və texnikanın daşınmasının Airbus A400 hərbi nəqliyyat təyyarələri ilə həyata keçirildiyini vurğulayan Aviapro-ya görə sərhəddə konkret hansı silahların gətirildiyi məlum deyil. Ermənistana gözlənilən hücumun Ankara tərəfindən başladılması ehtimalının zəif olduğunu düşünən portal bunu Rusiyanın çərçivəsində müqavimət göstərmək ehtimalı ilə əlaqələndirib. Mümkündür ki, Ankara Ermənistandakı ixtişaşlardan narahatı və hərbi müxalif qüvvələrin Türkiyəyə raket zərbəsi endirə biləcəyini istisna etmir. Bu isə Ermənistandakı vəziyyəti nəzarət altına almaq üçün Türkiyəni düşmən ölkəyə hərbi müdaxilə etmək məcburiyyətində qoya bilər. Könüllü şəkildə və səfərbərliyə alınmaqla müharibədə iştirak edən tələbələrimiz var. Təbii ki, onların da fərqli problemləri var və bunu başa düşürük. Oxu24.com-un məlumatına görə bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Onun sözlərinə görə hazırda da Təhsil Nazirliyinə tələbələrin təhsil müəssisəsinə bərpa olunması kəsirlərlə bağlı müxtəlif müraciətlər edilir. Təhsil Nazirliyi bu problemləri toplayıb onları sistemləşdirməyə çalışır. Nazir əlavə edib ki, problemlərin xarakterindən asılı olaraq onların müxtəlif həll yolları var. Bəzi hallarda bu problemlərin qısa zamanda həlli üçün aidiyyatlı təhsil müəssisələrinin rəhbərlərinə tapşırıqlar verilir. Amma bir çox hallarda bunlar qaydalarla tənzimlənən məsələlər olur. Hazırda bu məsələlər tərəfimizdən toplanılır və sistemləşdirilir. Bəzi hallarda biz bunu ali təhsil müəssisələrinin rəhbərləri ilə danışmaqla həll etməyə çalışırıq. Əgər qaydalarda dəyişikliyə ehtiyac varsa, onlarda dəyişikliyi etməklə qələbəmizdə rolu olan hər bir soydaşımıza kömək göstərməyə çalışırıq. Təhsil Nazirliyi olaraq biz də öz tərəfimizdən həmin qaydaları dəyişməyə, normativ baza yaratmaqla həll etməyə çalışırıq. Buna görə də xahişim ondan ibarətdir ki, müraciət edənlər mümkün qədər səbirli olub gözləsinlər. Problemdən asılı olaraq bütün vətəndaşların müraciətlərinə baxılır və onların həlli qanunvericiliyə zidd deyilsə, təbii ki, həll edilir. Ermənistan baş naziri Nikol Paşinyan məğlubiyyəti topluma həzm etdirmək üçün yenidən vədlər verməyə başlayıb. Tomkiber az xəbər verir ki, Nikol Paşinyan Facebook səhifəsində yaranmış vəziyyətdən çıxış yolu kimi 15 maddəlik yol xəritəsi açıqlayıb. Utopik tezislərin yer aldığı bu maddələrdə Ermənistanın inkişafı və s. kimi şeylər vəd olunur. Səhiyyə, müdafiə, iqtisadiyyat və sosial sferalarda və demokratikləşmə prosesində yeniliklərin olacağını yazan Paşinyan bunun üçün 6 ay vaxt lazım olduğunu və komandada dəyişikliklər lazım olduğunu qeyd edib. Yoranboyda ağır yol qəzasına düşən Azərbaycan milli qəhrəmanı polkovnik leytenant Məhəmməd Həsənov vəfat edib. Redaktorumuz xəbər verir ki, süni nəfəs aparatına qoşulan 61 yaşlı keçmiş döyüşçü bugün xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Məhəmməd Həsənov 1-ci Qarabağ müharibəsində özünün yaratdığı könüllülərdən ibarət Göranboy özün müdafiə taborunun komandiri olub. Bu tabor Məhəmməd Həsənovun rəhbərliyi ilə Göranboyun kəndlərini işğaldan qoruyub və Şamyan kəndini Ağdərənin bir neçə kəndini işğaldan azad edib. Məhəmməd Həsənov vaxtilə şagirdi olduğu 3 nömrəli tam orta məktəbin direktoru idi. Moskva ümid edir ki, Bakının Dağlıq Qarabağın xüsusi statusunu müzakirə etməkdən imtina etməsi regionda münaqişənin yeni dalğasına səbəb olmayacaq. APA-nın Moskva müxbirinin verdiyi məlumata görə bunu Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko bildirib. Ümid edirik ki, bu yeni dalğaya gətirib çıxarmayacaq deyən Rusiyalı diplomatın Dağlıq Qarabağın statusunun həlli üçün hansısa müddətinin mövcud olub-olmaması ilə bağlı suala cavabı isə belə olub. Xeyr, bunun müddəti yoxdur.
status məsələsi çox həssasdır.